Salam əziz kanal izləyiciləri, bu günlərin Binəqədi qəsəbəsində, mərkəzi Sentranidə belə bir 2 otaqlı evimizin təqdimatına gəlmişik. Evimizin geniş və rahat həyət hissəsi var. 2 maşın rahatlıqla yerləşir həyətinə. Həyətində sanitar qovşağı var. 133 nömrəli marşrut xətti düz evin qarşısından işləyir. Asfalt kütlə yerləşir evimiz. Sayğaclar qurlaşdırılıb. Mərkəzi kanalizasiya sistemidir. Özü də beton qoşa daşla inşa olunub. 5 daş kürsüdür. Yerləşmə yerinə evin özünə söz ola bilməz. Özünə şəxsi tikili evdir. Girişdə belə geniş və rahat dəhliz hissəsi var. Gördüyünüz kimi çox genişdir. Yer istipoldur. Nəzərinizə çatdırım ki, burada da evimizin sanitar qovşağıdır. Belə geniş və rahat sanitar qovşaqları var. Ayrı-ayrılıqdadır. Belə evimizin içərisində yaxından tanış olaq. Gördüyünüz kimi giriş hissəsi çox genişdir, ideal bir evdir. Daxil olduqda burada da belə bir dəhliz hissəsi var. Gördüyünüz kimi geniş və rahat. Burada evimizin qonaq otağıdır. Qonaq otağı gördüyünüz kimi çox genişdir. Həqiqətən ideal bir evdir. Pəncərədən qarşısı açıqdır. Heç bir maneə yoxdur. Burada da belə bir yataq otağıdır. Otaqları çox genişdir, şəxsi tikilidir çünki. Yerləşmə yeri düz mərkəzi Sentranidir. 133 nömrə avtobus xətti də düz evin qarşısından işləyir. Burada da belə bir mətbəxi var. Gördüyünüz kimi. Mətbəxini belə kombi evin daxilində qalacaq. Qiymətə daxildir. Evimiz çox sərfəli qiymətlə satışa çıxıb. Bu evlə bağlı kimin sualı olsa, səhifədə olan nömrələrimizdən əlaqə saxlasın. Sağ olun, salamat qalın.